Yeni Azərbaycan Partiyasının üzvü Millət Vəkili Siyavuş Novruzov hökumətdən icra başçılarının dövlət vəsaitinin havaya sorulmasının qarşısını almağa çağırıb. Parlamentin bugünkü iclasında çıxış edən Siyavuş Novruzov bildirib ki, icra başçıları yerlərə təyin olunan kimi mövcud parkları sökür, insanların istirahətinə maneçilik törədirlər. Bir icra başçısının yerində başqası təyin olunanda, kağıt bunun parkı və yaxud istirahat mərkəzini söküb təzədən durmaq lazımdır. Əgər bəyənmirsənsə, ondan göz alınsın. Ondan yaraşıqlısınsa, ondan abadın düzəlir. Əgər düşürsən, burada milyonlarla ölkənin vəsaiti gedir. Pul qoyur, xərc çəkilir. O birisi küçə bərbat vəziyyətdir. O küçüyə əl gəzdirmək lazım. Gəlib düşündü başını, elədiklərini söküb qoyur yerə və təzədən başlayıb. İki qat onun bazısına bağlıdır. Bu təmir işləri aparır, qabaqlıq işləri aparır, yeni açılış edir vəsait. Kifayət qədər yer var rayonlarda, bunu abadlaşdırır. Millət vəkili Siyavuş Novruzov onda qeyd etdi ki, hökumət, Maliyyə Nazirliyi rayonlara ayrılan bu dövlət vəsaitlərinə nəzarəti gücləndirməli və bu halların qarşısının alınmasına çalışmalıdır.